1925. yılda Benito Mussolini İtalya'nın diktatörü idi. O ülkenin lideriydi. O fərqistlər də güclərini birləşdirməyə davam etirdi. Onlar güclərindən birgə istifadə edirdilər. Onlar öz istəklərini həyata keçirmək üçün dövlətin təhlükəsizlik sistemiindən istifadə edirdilər. Mətbuat üzərində nəzarətə aləkəçilmişdilər, digər partiyaların fəaliyyətini qadağan etmişdilər, lakin onları dəstəkləyənlər də az deyildi. Əhalə yaxud İtaliyadakı bir qrup insan Mussolini kimi güclü lider görmək istəyirdilər. Lakin 30-cu illərdə xüsusilə 100 130-cu illərin ortasında Mussolini daha aqressiv xarici siyasət yürütməyə başladı. Bu onun daha az sevilməyinə səbəb oldu. Həmçinin bunun nəticəsində Almanlarla daha çox müttəfiq olmağa başladı. I Dünya müharibəsində o Antanta tərəfdə vurışmaq istəyirdi, sonda onun istədiyi kimi oldu. Bütün bu müddət ərzində o Böyük Britaniya və Fransa ilə münasibətləri pozmaq istəmirdi, lakin onun istəkləri artdıqca o Almanlarla daha çox bütün cəhətlərinin olduğunu gördü. Yaxud İngislər və fransızlara nəzərən Almanlara daha çox rəğbət vəslədi. 1935-ci ilə nəzər salaq. Burada böyük bir boşluq formalaşır. 1935-ci ildə Mussolini öz istəklərini həyata keçirməyin vaxtı olduğunu düşündürdü. İtaliya Şimal-Şərqi Afrikaya nəzarət edirdi. Onun Eritreya da koloniyaları var idi, həmçinin onun Efiopiyanı ələ keçirmək arzusu var idi. Həmin vaxt Efiopiya müstəmləkə olmayan yaxud hər hansı bir Avropa dövləti tərəfindən idarə edilməyən bir neçə Afrika xalqlarından biri idi. Həmin vaxt Efiopiya Abissiniya adlanırdı. 1935-ci ildə italyanlar Efiopiyanı işğal etdilər. Bu tarixdəki ən qətli işğallardan biri hesab edilir. Çünki onlar kimyəvi silahlardan istifadə etmişdi. Bu işğal minlərlə insanın ölümünə səbəb olmuşdu. Bu vəziyyət Avropanın digər hissələrində, xüsusilə də Böyük Britaniyə və Fransa da yaxşı qarşılanmadı. Həmin dövrlərdə Almaniya müharibə başlatmağı istəmirdi onlar tərəfdə hələ ki sakitlik hökm sürürdü. Onlar İtaliya ilə gizli Hoare-Lavall sazişi imzaladılar. Bu gizli sazişə əsasən İtaliya Efiopiyanın əhəmiyyətli hissələrini nəzarətdə saxlaya bilərdi. Lakin sonda bu saziş iştirak etdi. İngilislər və fransızlar bu sazişə birmənalı qarşılamadı. Bütün bu hadisələr İtaliyanın Efiopiyana işğalı, onların Böyük Britaniya və Fransa da tərəfdarlarının azalması, İtaliyanın həmin dövlətlərdən uzaqlaşmasına səbəb oldu. İtaliyanın Efiopiyanı işğal etməyinə narazılıq bildirməyən yeganə dövlət Almaniya idi. Bu hadisədən sonra 1920-ci illərdə Hitlerlə heç bir tərəfdaşlıq haqqında düşünməyən Mussolini Hitlerə daha da yaxınlaşmağa başladı. Onların Efiopiyanın işğalı, II Dünya Müharibəsi zabanı da davam edirdi. Onlar qətlarlıqla müstəmləkəçilik siyasəti yer edirdi. 1936-cı ildə İspaniyada vətəndaş müharibəsi başladı. Mussolini sonda hakimiyyətə gələn Francisco Franco-nun rəhbərliyi dilli millətçiləri dəstəkləyirdi. Mussolini onun dəstəkləməsinə baxmayaraq İtalyanlar bu vəziyyəti çox da dəstəkləmirdi. Onlar başqa dövlətin müharibəsində mübarizə aparmaq tərəfdarı deyildi, lakin o millətçiləri dəstəkləməyə qərar verir. Bu hadisə onu Almaniya ilə daha da yaxınlaşdırır. Francisco Franco-nun dəstəkcisi olmayan Böyük Britaniya və Fransadan uzaqlaşdırır. 1937-ci ildə Mussolini antikommunist və antisosialist kimi məşhurlaşmışdı. Müasissələr də həmçinin Yaponlarda 1937-ci ildə İtaliya, Almaniya və Yaponiyayla birlikdə antikominterin paktına qoşuldu. Onlar güclərini birləşdirdilər və kommunizmə qarşı döyüşməyə başladılar. 1939-cu ilə nəzər salaq. Almaniya aqressiv formada öz ərazisini genişləndirməyə davam edirdi. Almanlar əvvəlcə Avstriyanı Almaniyaya birləşdirdilər. Çexoslovakiyanın əhəmiyyətli hissələri ələ keçirildiyi müddətdə Sudet ərazisi üzərində nəzarət Almanlara keçdi. Mussolini də bu işğallara qoşulmaq istəyirdi. 1939-cu ildə o Albaniyanı işğal etdi. Onlar Albaniyanı tezələ keçirdilər, kralı otaqdan saldılar. Mussolini öz istəklərini həyata keçirməyə davam edirdi. O, onlarla sizlərlə daha da yaxınlaşmışdı. Onlar Mussolini etdiklərini dəstəkləyirdilər. Aprel ayında Albaniya işğal edildi. Həmin ilin may ayında İtaliya və Almaniya arasında Polad paktı imzalandı. May ayında tərəflər arasında pakt imzalanır və bundan bir neçə ay sonra nasistlər Avropada II Dünya müharibəsinin başlanmağına səbəb olan Polşanı işğal edirlər. 1939-cu ilin sentyabr ayında nasistlər Polşanı işğal etdikdə İtaliya II-ci Dünya Müharibəsinə dərhal qoşulmur. I-ci Dünya Müharibəsində olduğu kimi İtaliya hansı tərəfin daha yaxşı vəziyyətdə olduğunu görmək üçün gözləməyə qərar verdi. 1940-cı ildə nasistlərin qələbəsinin qaçılmaz olduğunu görlükdən sonra Britaniya və Fransiyaya müharibə, müharibə elan edilir. Britaniya və Fransiyaya müharibə elan edilir. Bununla da İtaliya rəsmi olaraq II Dünya Müharibəsinin iştirakçısına çevrilir.